Aşot Karabağ kimindi? Aşot. Bunu kaldı, ne ola? Bunu kaldı. Bravo Aşot, bravo. Ukraynanın Odessa şəhərində Azərbaycan ordusunun qazandığı qələbəni qeyd edən həm yerlilərimizə erməni Aşot da qoşulub. O Azərbaycan bayrağını havaya qaldıraraq həm yerlilərimizlə birgə rəqs edib. Aşot Qarabağ kimindi? Aşot. Bunu kaldı, ne ola? Bunu kaldı. Bravo Aşot, bravo. Aşot, bak böyle. Bak, oyna. Aşot.